Gördüyünüz mənzərə demək Quba rayon Təngəltı Səbətlər yoludur. Bu da Səbətlər körpüsüdür. Bunu dəfələrlə ictimailəşdirmişik. Burada konkret təbiət zəhərlənir. Səbətlərin sakinləri gəlirlər, baba bax, bu ayıb olmuş mənzərəni onlar yaradırlar. Bax bu gördüyünüz. Və eyni zamanda bura körpüdən düşmürlər. Baba baba bu çay yatağını Səbətlər Bələdiyyəsi, Təngəltı Bələdiyyəsi bu çirkabın yaranmasının səbəbkarı sizsiniz. Bu büdcəniz var. Buradan vergi yığılır, torpaq satılır və məlum xərclərə daxildir da bu zibili yeşikləri. Kəndin işıqlandırılması, işıq dirəklərinin quraşdırılması. Bunun heç biri yoxdur burada. Çay yatağı tamamilə, yəni bu ekoloji pozuntudur da. Yəni bunu görməmək olar. Bax bu gördüyünüz hamısı da buradan tökülür. De, ha bax bax bax. Tökülür çayın hövzəsinə. Dənizə qədər bu zibillik gedir. Səbətlər körpüsü.